Mənim sizə müraciətim var. Bərdər rayon Yendaş kəndindən və Zakir Qarılova, bizim baş prokurorumuz və Daxili İşlər Naziri Ramin Yusubova sizə müraciətim var. Bir il, iki aydır mənim həyatıma qonşum od vurub yandırıb və yanğından da bir ay 17 gün qabaq Daxili İşlər Naziri 102 xəttinə məlumat vermişəm ki, bu adam bu yola düşüb, artıq mənim həyatıma od vuracaq. Yəni, mən onunla qonşu sərhədliyəm. Qonşu sərhəddimə talvar yığmış, ot çardağı vurmuşam, malqara bağlamışam, çardaq bağlamışam, ot yığmışam, 1400 dənə pres. Dəfələrlə hədələdi. Yığma od deyəcəm, yığma od deyəcəm. Usta gətirmişəm, ustamı söydü qovaradı. Ot yığanları söydü qovaradı. Uçaskov gəlib. Məlumat vermişəm, özü çıxıb nərdivanla, uşaq kimi, çıxıb yuxarı nərdivana. Oradan söylür ki, köpək olayım od deyəcəm. Oddamasam köpək olayım. Uçaskov gəlib, nəyə görə? Bizim Uçaskov bunun qohumudur. Deməli, dayısı oğlu Süleymanov Rəşid Memaşdir Bərdədə. Bu da onun yerinə qayındır. Bu ona bunu onun görə şey arxalandı ki, mənim dayım oğlanlar rayonu yəsidir. Sən o həyatın o düz, sən heç nə edəmişsin mənə. Düz deyə, dediyi kimi elədi. Dəfələrlə deməli, 3 ay keçdi, mənim gəldirə çağırdı. 3-cü ayın tamamında Bərdə rayonu deməli, rəis mavini, Əflatın müəllim məni çağırdı müstəntiqlə bir yerdə. Dedi, iş prokurorluğa keçir. Gəl sənin bu pulun bir hissəsini verək, 11 min manat maziyan vurdular. Bunun bir hissəsini verək, sən barışığa gedin, barışa söyləm. Mənə dənzərə ödəməz, heç kimdən də barışa söyləm. Cinayətkar cəzasına çatsın. Dedi, elə dedim, hə. Deməli, Əflatın müəllim, Süleymanov Rəşidlə, Rəşidin qardaşı Vidadi müəllimlə, bunlar dostdurlar. Bir də baxdım, Vidadi müəllim, mənim qonşum Yavər var, onu göndərib mənim üstünə ki, ona dedim, gəlsin bura, Rəşidin Saravoyna restoranda, gəl orada söhbət eləyək, bu barışa gedək. Gəldim, müəllim, xoş gördük, bəli. Gəl bu pulun pistəsini sənə verək, barış. Dedim, barışa söyləyəm, mənə dəziyyət ödənməlidir. Dedi ki, həyatda da olub, keçir hər şey. Dedim, xeyr. Dedi elə, dedim, hə. Çıxdım, gəldim. Mən belə dəyəndən sonra, mən gəldim, təzə müstəntiq məni çağırdı, dedi, heç yana getmək üçünlüyünə. Yəni, sənin bu işi qutarmalıyıq. 2-3 gün yox. 3 ay da keçdi, 6 ay keçdi, məni aldatdı. Bunlar deməli, saxta bir insan idilər. Bu Süleymanovlar. 3 gün həyatımı od vurandan sonra qapıma basqa gəldilər. Süleymanov Rəşidlə Əhmədov sahib, bu cinayətkarın qardaşı şərəfsizin. Gəldi mənim qapıma basqaya. Gəldi mənim qapıma ki, sən o sənin həyatını bir sən darmadağın edəcəm. Sən şükürdə şikayət eləmə. Ondan da qabaq mənim salavada yanadı. Mənə yanadı ki, sən kimsə şükürün qabağında oynadırsan. Gör, belə haqsızı olar. Bu ölkə nəyə gəl baxır. And olsun Allaha, dəfələrlə deməli mənim basqaya, dəfələrlə hücum. Oğul yarıb qapıma ki, buranı sök dağı sənə dedim. Yanğından qabaq. Axırda o mənim o günə çatdırdılar. Mən kasıb oğlanım. Bunlar da azğınlanmış bir insandılar. Gör, nə qədər devlət saymır ki, mənim gecə qapıma basqaya gələndə Süleymanov Rəşid. Mənim oğlum bir kəlmə orada qayıtdı, dedi ki, prezident kənd təsərrüfatının şəbirətdir. Dedi, prezident kimdir? Bu qədər saymamazdır. İnanmırsınızsa, bak bu Mir Müslüm Ağanın şiiridir. Bunun ocağını and olsun, bu söz onun ağzından çıxır. Və Allaha and olsun, iki dəfə də qərar verdilər. Saxta bir qərar, ağla sığmayan. Qərarda yazır. Gəh yazır ki, təsadüf olan bir şeydir. Təsadüf hadisə olur. Mən başa düşə bilmirəm, təsadüf nə hadisə olur? İkinci təzdənə vəkil tutmuşam, gedib Bakıdan Yavər Hüseynlini. Vəkil gəlib qərar ləğv eləyib, təzdəndən bir ayrı vəkilədə müstəndiqə verdilər. Aqil müəllimə. Aqil müəllim məni çağırdı. Söhbət elədi. Sənə dənziyanı 70%-ni ödəyəcək. Yəni bundan yararlaş. Dedim, heç də. Vaxt tamam olandan sonra Aqil müəllim dedi ki, prokurorla rəis mənə deyib ki, bilirsən ama, nə deyir, onda yaz tutar söhbət. Heç kim burada da deyil. Bəli, dediyi kimi də elədi. Orada yazıblar. Bunun yazdığı qərarı bir balaca düzəliş verdilər. 2 dənə cins malım ölüb. Yazıb 200 manat malı ziyan dəyib. Talvar söhbəti burada yoxdur. Yəni cinayəti gizlətməkdən ötəri. 11 min manat cinayəti gizlətməkdən ötəri. Yendiriblər 3400-ə, yəni cinayətçi başlamasın. Özləri də bir prezident tərəfindən, Daxilişlər Nazirliyindən, baş prokurordan 186.2 maddəsindən cinayət açdılar, cinayətini gizlədilər. Nədir burada cinayətçi yoxdur. İndi siz fikir verin. Bu malı şəkillərini sizə göndərmişəm. Yazıb ki, malı 200 manat ziyan deyib. Təzə doğmuş bir inəyin balası 500 manatdır. Bu haqsız ölkədə nə qədər yaşamaq var? Belə cinayətkərlərə deməli fikir ver, arxasında duran var. Tapşıran var. Ona görə də bax mənim başıma bu oynaşdılar. İndi o qərara görə də bax bu Mür Müslüm Ağanın şiiridir. Bu qurana, bunun getdiyi ocağa
And içirəm bu Məkkiyə. Quranın adı haqqı çıxartdı qarib qərarın hamısı saxtadır. And olsun bizi yaradan Allaha. Və o işin arxasında duranın da Allah boca bunu barlarına qəlmək etsin. Bax, yanıq yerim o sözü. Eşidin, o cinayətkarın arxasında kim dayansa, o mənim malım kimidir, onların balası yansın. Həyatda onlara heç vaxt deməli yer olmasın. Ağız şirinə yeməsinlər. Onlar başıma oynaşdığına görə həmən bu şükürün deməli arxasında öz qohumları dayandı. Hətta onun oğlu Süleymanov Vakifin yanında işləyirdi. Dəfələrlə deməli mənə ultimatum göndərdi ki, Vakif deyə tapşırmışsın, getsin nələr qalsın. Vakif sən deyişin, sənə mənim böyük hörmətim var idi. Amma bugündən mən gördüm sən də onları taysan. Sən əgər tay olmasaydın, sənin ağzından o söz çıxmazdı. Ona görə də mən xahiş edirəm, hörmətli prezident. Mənim bu şikayətimə baxasınız, bu cinayətkar haqqında tədbir görəsiniz. Yenə də deyirəm, bunun ocağını and olsun, çıxartdıqları qərarın hamısı saxta və reislə prokurorun da müstəntiqə göstərdiyinə görə o göstərilən şeydirlər, yazıblar. Və hətta mənim qapım Vəli müəllim gəlmişdir. Bütün yazdıqların hamısını dəyişib, qeyri-qanun addım atıb, bu bir. İkinci bir tərəfdən də ki, pajan rəyi var orada, pajan rəyini gizlətdirlər. Foto şəkilləri gizlətdirlər. Orada danışmalarını var, orada yanığın hardan od düşməyi var. Nə yazıblar? Ağla sığmayan bir söz yazıblar. Mən o talvarda söyləməmişəm, dəmirdəndir. Yazıblar ki, talvarda güya mürəbbə pişirmiş ki, tayanı 2 metrindən kürək qalxıb bunu yandırıb. Gör nə qədər bu ağılsız insandırlar. Belə müstəntiqlərə halal olsun, gözəl müstəntiqdir. Hətta bir prokurorun da yanına mənə bir söz işlətdi ki, o da bura sizdən düşər. Gör fikir ver, ha. Bir iki sizdə kulyonkanın altında mənim oturum yanmadı. Keçən o sərinlikdə ağacın kölgöyündə, şifrin altında mənim oturum yandı. Bu müstəntiqlərə nə deyim? Bunlar nədir özlərində? Bunlar pagon taxanda. Bunlar fikirləşir ki, gecə mən nə deyim, mən pul aparacağım. Bax, mənim sözüm budur. Hörmətli prezident, Daxışlar naziri, Ramin Yusubov, baş prokuror Zakir Qarabov, sizə də xahişim odur ki, yenə də deyirəm, bunun ocağını and olsun, seyitlərin ocağını and olsun, çıxartdıqları qərarın hamısı saxtadır. Mənə niyə od vurub yandırıb bu cinayəti gizlədirlər? Hər kəs o cinayəti gizlədirsə, onun balasına qənim olsun. Ar olsun ona. Biz Azərbaycan vətəndaşıyıq. Azərbaycan vətəndaşını bu dərəcəyə çatdırmazlar. Bu qədər haqsızlıq olmaz. Gör nə qədər haqsızlıq bu demək. Bərdədə demək, İlqar Məmmədov kimdir eşitmişik? Bəli. Mənə dəfələrlə dedilər ki, sənin şikayətin hava yerləmək. O Cavanşir Məmmədovun əmsi oğludur, generaldır, atsaqadadır. Xeyr, olsun. Deməli, mən ölkədən çıxmalıyam, bizi od vur yandırmışam, sən də rüşvət almalısan. Çox sağ olun, mənim sözüm bu qədər.